Salam değerli izleyiciler, Aznews kanalına hoş geldiniz. Yeni bir video ile karşınızdayız. Kimdir rubrikamızın bu defeki konağı? Yuhu Kimi serialında Kapitan Meryem Kerimbeyli obrazını canlandıran genç aktrisa Nailə Behçət olacak. Kimdir rubrikamızın evvelki videolarına bakmak için Aznews kanalının playlist sersiyasından Kimdir playlistini klikleyin. Son olarak videoya başlamazdan əvvəl kanalımıza yeni gələn izləyicilərdən Aznews kanalına abunə olaraq bizə dəstək olmağını xahiş edirik. Xoş izləmələr. Nailə Behçət 15 sentyabr 1997-ci ildə Gəncə şəhərində anadan olub. 24 yaşındadır. Qız bürcündəndir. Özü ilə əkiz olan bir bacısı və iki qardaşı var. Nailə Behçətin babası Dəyərli incisənət xadimi İran-Azərbaycanlısı müğənni Rövşən Behçətdir. Gənc aktrisanın kiçik yaşlarından incisənət olan sevgisi məhz bununla bağlıdır. Nailə Behçət orta məktəbi doğulub böyüdüyü Gəncə şəhərində bitirib. Azərbaycan Dövlət Neft və Sənaye Universitetində Biznesin Təşkili və İdarə Olunması ixtisası üzrə ali təhsil alıb. Kiçik yaşlarından musiqi həvəsi olan aktrisa Hazırda Gəncə İnsanət Mərkəzinin piyanistidir. Şəxsi həyatı haqqında danışmağı sevməyən Nailə Behçət subaydır. Əziz izləyicilər, videomuzu bəyəndinizsə, bəyən düyməsinə basmağı və yeni videolarımızdan daha tez xəbərdar olmaq üçün Aznews kanalına abunə olaraq bildirişlər açmağı unutmayın. Gələcək videolarımızın hansı mövzu olmasını istəyirsinizsə, rəy bölməsində öz fikirlərinizi bizimlə bölüşə bilərsiniz. Yeni videolarda görüşmək diləyi ilə sağ olun.